Ready? Karabağ! Karabağ! Он на каком языке говорит? Он на азербайджанском разговаривает. Талыш. Талыш? Talışsam тоже надо. Да. Для на эту сторону встань, да, здесь. Вот так. Hansı dillə danışır? Diyeceğim. Salam bizim Talış kardeşimiz, nətərsən? Salam, xəşəm əşəm. Harda oxuyursan, harda yaşsan? Slovakiyada. Slovakiyada. Necə fikirlərin var bu düşərgə ilə əlaqədar? Düşərgə çox əla, yeni dostluqlar qurmuşuq artıq. Düşərgənin 3-cü günündəyik, kifayət qədər əyləncəli, həm də öyrədici vaxt keçirdirik. Burada həm ətraf ölkələrdən, Mərkəzi Avropa ölkələrindən dostlar qazanmışıq. Həm birlikdə əylənirik, həm də öyrənirik. Kifayət qədər yaxşı vaxt keçirdirik birlikdə. Çox sağ ol. İndi isə birazdan olacaq qazilərlə və şəhid alanları ilə görüş. O görüşdə nə gözləyirsən təxminən? Mən düşünürəm ki, bu görüş mənim üçün nisbətən sentimental və emosional da keçə bilər. Çünki həm şəhid ailələrinin hisslərini öyrənmək mənim üçün, onların birinci deyək, onların nitqindən, onların danışığından eşitmək mənim üçün emosional bir vaxt ola bilər. Mən elə müharibə vaxtı xeyriyyə fəaliyyəti ilə məşğul olmuşam və orada kifayət qədər şəhid ailələri ilə birlikdə təmasda olmuşuq, onlarla vaxt keçirmişik, onlara dəstək olmağa çalışmışıq. Ona görə düşünürəm ki, bu gün, düşərgənin bu günü, bu paneli mənə həm də ötən günləri nisbətən xatırladacaq və belə. Çox sağ ol. Hansı tərəfdənsiz? Lənkəran, Masallı. Masallı. Yaşasın Masallı. This is very emotional to be here because I'm not Azerbaijan. I am from Bosnia. From Bosnia. Yes, but we have the similar history because at the same time we have the war in Bosnia and Azerbaijan. They have the same history and the same situations that happen. This is very emotional. Do you like Azerbaijan? Yes, this is. I was amazed because of culture, and the building is so very beautiful, and the people are so kind and are respectful. Latviya. Çin, Amerika, Pakistan, Gürcistan, Karabağ, Özbekistan, Norveç, İtalya, Özbekistan, İsveç, İsveç, Belarus, Rusya. Fransa, Almanya, Kazakistan, İspanya, Birləşmiş Ərəb İran. Malezya, Almanya, Kanada. Karabağ! Azerbaycan'dır! Başta! Danışan dil dodağında Şaman Karabağ, Karabağ can Karabağ ana yurdum, Karabağ can Karabağ ana yurdum. Anadır arzulara her zaman Karabağ, danışan dil dodağında Şaman Karabağ, Karabağ can Karabağ ana yurdum, Karabağ can Karabağ ana yurdum. Hamını salamlayıram. Mən Şəbnəm Əhmədova, Çindən qatılıram. Bugün Diaspora İş Üzrə Komitəsi və Heydər Əliyev Fondunun dəstəyi ilə həyata keçirilən 7-ci yay düşərgəsində iştirak edirəm. Zəngilan və Yalaçın şəhərlərindəyik. Bugün bizim üçün ən önəmli olan günlərdən biridir, hansı ki, bu düşərgədə iştirak etməyimizin ən böyük səbəbi məhz bizim azad olunmuş torpaqlarımıza uğrunda şəhid olan bizim şəhidlərimizin, hərbçilərin ailələri ilə görüşdük. Hissləriniz? Hisslərim, o bizim üçün həqiqətən də o qədər həm kədərli, həm də qürur verici bir an idi. Bunu sözlərlə ifadə etmək belə çox çətindir. Mən çox sevinirəm ki, bugün Azərbaycandayam. Nə yaxşı ki, Azərbaycanlıyam. Torpaqlarımız uğrunda şəhid olmuş bizim qazilərimizin, hərbiçilərimizin ruhu şad olsun. Ailələrinə səbr arzu edirəm. Və mən də digər yoldaşlarım da əlimizdən gəldiyi qədər xarici ölkələrdə, beynəlxalq arenada həmişə çalışacaq ki, Azərbaycanımızı, dövlətimizi ən yüksək şəkildə təqdim edək, təmsil edək. Bu bizim borcumuzdur. Ümid edirəm ki, bundan sonraki bütün gənclərimiz xoşbəxtlik, sülh və əmin-amanlıq içində yaşayalım. Çox təşəkkür edirəm. Ben Banu Cavadova, Amerika'dan katılmışam. Bugün burada Şuşada olmak çok gurur vericidir. Allah şəhidlərimizə rəhmət eləsin. Benim adım Leyla. London'dan geliyorum. London'ı reprezent ediyorum. Burada olmak, burada bulunmak çok güzel. Şehit anılarının hikayeleri dinlemek. Yani bu topraklarda, bizim Türkiye'de İstiklal Marşımız var. Oradaki sözleri bana hatırlattı. Bastığın yerleri toprak diyerek geçme. Tanı, düşün altındaki binlerce yatan, kefensiz yatanı. Öyle onları böyle bana düşündürtüyor, duygusal hissettirdi biraz ama çok güzel. Yani organize eden edenlere çok teşekkür ediyoruz. Çok sağ olsunlar, çok güzel. Yani kalbimize, her şey yani
Her şey amazing, her şey perfect. Sağ olun, buyurlar. Карабах, Азербайджан, да. Ощущения какие чувствуешь? Ощущения Первый раз ты отличные. приехал в Карабах? Конечно, первый раз. Где ты учишься? В Будапеште, Венгрия. Будапешт. Наш сосед говорил, Карабах это Азербайджан. Запомните раз навсегда. Sweden. Rusya. Hollanda. Türkiye. Vietnam. Canada. İsveç. Germany. Amerika. Wales. Danya. Azerbaycan. Georgia. Portugalya. Rusya. Kürdistan. Fransa. Italy. Holland. Holland. Luxembourg. Wow. Gürcistan. Sakartvelo. Georgia. Azerbaycan. Norway. Almanya. Ukraine. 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 Tamam. Чехия. Australia. Ireland. Australia. Bulgaristan. Объединенные Арабские Эмираты. Mısır. Canada. Canada. Bu boyda Canada olar sənə qurban. Biz bir Kanada. Okay. Karabağ. Televizyon çöreklerdi. Kendi çöreğimizden hangi burada bir şey. Sonra zavtrak oteli. Bu nədir bizdə? Şahane şahanesi. Pişmişlerimizdi, meyve kurmadı, meyvelerimizdi. Bura вообще superdi. Sonra burada Ateşman, svejdi. свежий мед. Правильно? Arkadaşlarımızdı. Мед, варенье, сыр, Kolbasa. колбаса. То есть bu tələbələr üçün, для студентов такая еда, правильно? Sucuk, колбаски, сыры. Vay. Sonra овощи, арбуз, дыня. Овощи. Ага, здесь греется, да, burada? Manna seyfe, Manka. keples, Ага. ben lafı göbeley. Грибочки. Фетучини, Альфредо. Альфредо фетучини сарден. С утра можно кушать фетучини. Ага, яички, сосиски, Televizyon, плов. Можно, короче, здесь жить. şıpramstı, Ага. Гренки. pomidor yumurta, Помидор yumurta, само собой. Рянгина bakın. Сыры. А это сладкое. konsuzlarla, Замечательно. kakosu turtu, kırmızı mercimek, Tortiki. keksti. Ага. И здесь bizdə İçiyle напитки. Ну, здесь понятно. Кофе, чай. Спасибо, Мэллин. Я вам покажу сам быстренько, что здесь можно поесть на студент. Понятно. Довга, наггетсы, картошка фри, курица, мясо, рис. Долма не армянская, чтобы вы понимали, да. Another Romanian dolma. Yeah. Райс, макарон. Очередь большая, но не такая большая, как раньше в Москве. Там у нас кофе, джус, напитки, здесь у нас еда, счастливые люди, очень все едят. И, друзья, шеф-повар Нурлан, и он расскажет, чем сегодня кормят детей. Zəfəranlı. Ага. Qarabaşaq. Это у нас гречка. Spagetti. Дальше. Yaş. Malaş. Говядина. Malaş. Гиме баланез. Это такой выбор у студентов. Sobada soyuq qızartması. Обалдеть. Kartof fri. En çok yaygın bunu yerler tələbələr. Любимая еда студентов. Картошка фри, Nuggets. наггетсы. Ага, sonra куриный супчик. Ага. Yox budur bu. Bəli. Ha, с курицей göşəng. Burada isə bizdə Yemiş. Qarpız. karpuz. Пока студенты не пришли, вспоминают. Sondur salatı. А, это бурачный, хıyar, помидор. Bunu da çok yerler. Они так любят этот салат. Bəli, çox iyi. Yenə çox əlavə Мониторили Təndir добавили. çörəyi. Тендер çörəyi. Eyni qayda И yemək. то же самое на этой стороне, те же горячие блюда, да, eyni yeməklər. Видите, то же самое buradan ora. Bəli. Aha. Yeməklər təkrardır. Вот он. Ve orada içkiler. С этим все понятно. Хлебушек у нас здесь. İsti təndir çörəyi özünüz hazır. Ага. Burada da bunları istiləşdirə Здесь можно согреть. Они сами готовят хлеб. Здесь у нас дринки. Да, правильно. Здесь у нас кола, фанта, напитки. Ага. Кофе ужина vermirsiniz, düzdür? Kofe səhər yeməyi. Кофе у нас на завтрак. Спасибо, вот так. Özün razısan? Bəli, То есть он доволен тем, что они едят. Macaristan, Scotland, UK, and USA, yeah? God bless all of us. God bless all Azerbaijan. Yeah.